Salam, mən Vüqar Mamedov 3-cü yüksəliş müsabiqəsinin qaliblərindən biriyəm. Hazırda Azərbaycanda qida və aqrar sektorda fəaliyyət göstərən böyük şirkətlər qrupundan olan Agrofood Investment-da strategiya və biznes inkişafı üzrə qrup meneceri vəzifəsində çalışıram. 3-cü ildir ki keçirilən yüksəliş müsabiqəsi, iştirakçıların özlərini sınaması, potensiallı kadrların seçilməsi, onların rəhbər şəxs kimi inkişaf etdirilməsi, eləcə də peşəkar əlaqələrin qurulması baxımından unikal önəm daşıyır. Bu il müsabiqədə ilk dəfədir ki müraciət etdim. Və müraciət etmə qərarıma əsasən öncəki illərin iştirakçıları və həmkarlarımın müsabiqə haqqında pozitiv fikirləri təsir etdi. Yarışmada iştirakım zamanı əmin oldum ki, müsabiqənin bütün mərhələləri üzrə verilən sual və tapşırıqlar iş mühitində idarə etmənin bugünkü tələblərinə uyğun, hər ixtisasdan olan insanları nəzərə alaraq ədalətlilik prinsipi ilə tərtib edilmişdir. Yarışma zamanı müxtəlif qurumlarda çalışan digər iştirakçılarla tanışlıq, onların məsələlərinin həlli üzrə yanaşma və davranışları mənim üçün müsabiqədən sonraki dövrdə özümü inkişaf etdirmək üçün yeni istiqamətlər verdi. Müsabiqə zamanı istifadə etdiyim hər hansı bir xüsusi strategiya yox idi. Bildiyiniz kimi müsabiqədə qiymətləndirmə 8 meyar üzərindən aparılır. Düşünürəm ki, bunlardan sadəcə bir və ya bir neçəsinə fokuslanmaq, nəticədən yayınmağa və özünü düzgün ifadə etməməyə səbəb ola bilər. Potensialı olan bütün şəxsləri növbəti yüksəliş müsabiqələrində iştirak etməyə dəvət edirəm. Əmin olsunlar ki, yüksəliş müsabiqəsində qalib olmaqla yanaşı, burada onlar tapşırıqların həlli və digər iştirakçılarla tanışlıq zamanı zəngin təcrübələr əldə edəcəklər. Yüksəliş sizinlə davam edir.